Salam hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Gəncə Dəmir Yol Vağzalına çox yaxın bir ərazidə 2 mərtəbəli binanın ikinci mərtəbəsində əla və keyfiyyətli təmir olunmuş, bax qarşıda gördüyünüz belə bir mənzil satılır. Qiyməti 65 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Hal-hazırda qapıdan giriş hissəsində giriş hissəsini görürsünüz. Qapısı dəmirdir, bax bu cürdür. Yenidən bax gördüyünüz kimi belə bir qapının giriş hissəsində mini otaq var. 56 kvadrat metrdir. Yenidən həmin deməli otaqlardan birini göstərirəm. Yəni iki otaqlı mənzildir. Dediyim kimi Gəncə Dəmir Yol Vağzalına yaxın bir ərazidir. Qarşıda balkonu var. Ümumiyyətcə bax bu binanın özündə mən fikir vermişəm şəxsən, deməli artırma mümkündür. Yəni qonşular tərəfindən artırılıb bəzi yerlərdə. İndi isə bax deməli dediyim kimi 56 kvadrat metrdir. Sənədi çıxarışdır. Yəni asan xidmətdə alqı-satqıya gedən sənəddir. İndi isə mən sizə hamamını göstərirəm. Bax hamamın gördüyünüz kimi təmirlidir. Ümumiyyətcə bu mənzilin özü əla və keyfiyyətli təmir olunub. İndi isə mətbəx mebelini göstərirəm. Ona görə ki, mətbəx mebeli evdə qalacaq. Bura mətbəxidir. Mətbəxi həqiqətən böyükdür. Pəncərələr evrodur. Çox yaxınlıqda deməli 32, bu tərəfdən isə 26 nömrəli orta məktəblər yaxındır. Bura isə ikinci otaqdır. Mənə deyilənə görə bax qarşıda gördüyünüz 9 spalni kravatda qalmalıdır. Mən bu cür bilirəm. Çox yaxınlıqdan 6, 7 və 9 A nömrəli marşrutlar işləyir. Atatürk prospektinə çox yaxın bir ərazidir. Ümumiyyətcə bu bax belə bir mənzil, iki otaqlı, əla və keyfiyyətli mənzilin qiyməti 65 min manatdır. Qiymətində mütləq bir balaca razılaşma olmalıdır. Sizlərə uğurlar.